8-ci sinifi qutarıb bağa getmişəm. Orada işləmişəm anamla, bacımla. Köməklik eləmişəm, çalışmışam. Öz zəhmətimlə, əllərimin əziyyəti ilə. İndi hal-hazırda da burada işləyirəm. Bu son 20 il bu sahəyə həsr eləmişəm. Üzümçülük, mən deyərdim ki, əkinçilik sahəsində, bitkiçilik sahəsində ən ağır sahələrdən biridir. Ən çətin sahələrdən biridir. Yəni bu üzüm bağlarında aparılan aqrotexniki qulluq və aqrotexniki qaydalar riayət olunması çox vacibdir. Yəni bu baxımdan üzümdə aparılan əməliyyatlar, mən deyərdim ki, 30-a yaxın üzümdə aqrotexniki qulluq qaydaları var ki, bunların hamısına bir-bir riayət olunmalıdır. Əks təqdirdə gözlənilən istədiyin nəticəni almırsan. Son vaxtlarda Kənd Təsərrüfatı Nazirliyinin tətbiq etdiyi bir dəfəli subsidiya ilə əlaqədar olaraq bu illər rayon ərazisində 60 hektara yaxın üzüm bağı salınmışdır. Bəziləri intensiv üsulla salınmışdır, bəziləri ənənəvi üsulla salınmışdır. Bir dəfəli subsidiya fermerlərə 8000 manat həcmində verilir geri qaytarılmamaq şərti ilə. Bu da fermerlərin üzüm bağının salınmasına köməklik edir. Ondan da əlavə intensiv üzüm bağlarına 650 manat, ənənəvi 250 manat subsidiya ödənilir. Bu da fermerlərimizə dövlət tərəfindən böyük dəstəkdir.